Dağlıq Qarabağ münaqişəsinin uzun illərdir həll olunmaması Yaponiya hökumətini narahat edir. Bunu Yaponiyanın Azərbaycandakı səfiri Teruyuki Katorin Bərdə rayonunda jurnalistlərə açıqlamasında deyib. Onun sözlərinə görə, Yaponiya hökuməti də müharibədən zərər çəkib. Yaponiyanın hazırki konstitusiyası 1947-ci ildə qəbul edilib. Ölkə konstitusiyasına görə Yaponiya sülh dövlətidir. Cənubi Qafqazda da sülh və sabitliyin təmin edilməsi üçün Dağlıq Qarabağ münaqişəsi həll olunmalıdır. Yaponiya münaqişə ilə bağlı ATƏT-in Minsk qrupunun həmsədr ölkələrinin səylərini dəstəkləyir və beynəlxalq hüquq prinsipinə əsaslanaraq sülh yolu ilə həllini gözləyir. Avropa Məhkəməsi jurnalist Xədicə İsmayılovaya görə Azərbaycan hökumətini 16.700 avro cərməliyib. Şikayət jurnalistin 2012-ci ildə özəl həyatının görüntülənib yayımlanması nəticəsində açılmış cinayət işi üzrə effektiv araşdırmanın aparılmamasından verilmişdi. Qərarda göstərilir ki, Avropa Məhkəməsi mənim deməli Avropa Konvensiyasının 8-ci maddəsi ilə təmin olunan hüquqlarımın pozulmasını tanıyır və bu şəxsi həyat hüququdur və bu pozulmanın günahkarı olaraq birbaşa Azərbaycan hökumətini görür. Bu çox ciddi nəticədir. Bundan əlavə, həmin hüququmun pozulmasına da səbəb kimi Azərbaycan hökumətinin məni susturmaq cəhdi olduğunu da 10-cu maddənin pozuntusunu tanımaqla təsbit edir. Xədicə İsmayılova məhkəmənin qərarından razı qalıb, amma istərdi Avropa Məhkəməsi Azərbaycan hökumətinin qarşısına vəzifə qoysun ki, ona qarşı törədilən cinayətin təqsirkarlarının tapılmasında konkret addımlar atılsın. Azərbaycan hökuməti Xədicə İsmayılovaya mənəvi zərərə görə 15.000, məhkəmə xərcləri üçün isə 1.700 avro ödəməlidir. Qərardan 3 ay müddətinə hökumətin etiraz etmə hüququ var. Xədicə İsmayılova 2014-cü ildə həbs qoyularaq vergidən yayınma, qanunsuz sahibkarlıq kimi ittihamlarla 7 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Jurnalist 2016-cı ildə şərti azadlığa buraxılıb. Xədicə İsmayılovanın Avropa Məhkəməsində hələ 9 şikayəti var. Almaniyada yaşayan siyasi mühacir Elmir Şirəliyevin yaxın qohumlarının təzyiqə məruz qaldığı bildirilir. Bu barədə siyasi mühacirin yaxınları məlumat veriblər. Bildirilir ki, yanvarın 10-da Elmir Şirəliyevin qaynını Füzuli rayonunun Bala Bəhəmənli kənd sakini Ruslan Adilov saxlanılaraq polis şöbəsinə aparılıb. Ruslan Adilovun bacısının həyat yoldaşı Əqidən Fərhadovun sözlərinə görə buna səbəb Elmir Şirəliyevin yanvarın 10-da Berlində təşkil olunan aksiyada iştirakı təşkilatçılardan biri olmasıdır. Ruslan Adilova rəsmi saxlama səbəbi deyilməsə də, hazırda rayon polis şöbəsindədir. Yanvarın 10-da Almaniyanın paytaxtı Berlin şəhərindəki Azərbaycan səfirliyi önündə aksiya keçirilib. Aksiya azərbaycanlı bloger Mehman Hüseynova dəstək məqsədi ilə təşkil edilib. Mehmana azadlıq tələb edənlər Berlində yaşayan azərbaycanlı fəallar və mühacirlərdir. Aksiyanın 2 gün davam edəcəyi planlaşdırılır. Ötən həftə dünya bazarında qızılın bir unsiyasının qiyməti 1300 ABŞ dollarına cüzdü üstələyərək son 6 ayın rekordunu yenilədi. Sonradansa qiymət yenidən azalaraq əvvəlki kimi 1285 dollar civarında sabitləşdi. Qiymətli metalın müvəqqəti olaraq kəskin bahalaşması Amerika Birləşmiş Ştatlarında sənaye məhsullarının istehsalına dair açıqlanmış göstəricinin zəif olması ilə bağlıdır. Bu amil Amerika Birləşmiş Ştatları iqtisadiyyatına, o cümlədən dollara inamı müəyyən qədər azaldıb və qiyməti doların məzənnəsinə sıx bağlı olan qızılın dəyər qazanması ilə nəticələnib. Amma sonradan Amerika Birləşmiş Ştatları rəsmilərinin ölkədəki iş yerlərinin və əmək haqlarının dinamikası ilə bağlı verdiyi müsbət açıqlamalar fonunda milli valyutanın məzənnəsi yenidən güclənib və qızılın təxminən 15 dollar ucuzlaşmasına səbəb olub. Bununla belə, qızılı bahalaşdıran digər amillər də var ki, onların təsiri ilə qiymət artımı prosesi təxminən 1-2 davam edir. Bunlar, Böyük Britaniyanın Avropa İttifaqını tərk etməsi ilə bağlı yaranmış qeyri-müəyyən vəziyyət, Amerika Birləşmiş Ştatları, Çin ticarət müharibəsinin davam etməsi, qlobal iqtisadi artımın zəifləyəcəyi ehtimalıdır ki, ümumilikdə investorlarda narahatlıq yaranıb və onları daha təhlükəsiz investisiya aləti olan qızıla yönəldib. Qızılın qiyməti 1300 dollardan geri qayıtsa da, ümumi tendensiya bahalaşma istiqamətindədir. Yaxın 3 ay ərzində Amerika Birləşmiş Ştatlarının müsbət iqtisadi göstəriciləri hesabına qiymətli metal 1200-1250 dollara qədər ucuzlaşa, sonradan sentyabra qədərsə 1350-1400 dollara qədər bahalaşa bilər.
Prezident İlham Əliyev 2019-cu ili Azərbaycanda nəsimi il elan edib. Dövlət başçısı bunu Nazirlər Kabinetinin 2018-ci ilin sosial-iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrə həsr olunan iclasında bildirib. Prezident İlham Əliyev böyük Azərbaycan şairi İmadəddin Nəsiminin 650 illik yubileyini nəzərə alaraq bu ili ölkəmizdə nəsimi ili elan etdiyini deyib. Bakı-Sumqayıt-Bakı marşrutu ilə hərəkət edən elektrik qatarının hərəkəti təmirlə əlaqədar 2 günlük ləğv ediləcək. Bu barədə Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Sevinç Qədrova bildirib. Onun sözlərinə görə, Sumqayıt sərnişin stansiyasının tək və cüt yollarında aparılan təmir bərpa işləri ilə əlaqədar olaraq, yanvarın 12-13 tarixlərində Bakı-Sumqayıt-Bakı marşrutu ilə hərəkət edən elektrik qatarının hərəkəti ləğv edilir.